Hər kisi. Siz heç vermişsiniz? Yox. Mən usta işləyirəm, heç kimə də rüşvət verməmişəm, öz alın təmin işləyirəm. Əlbəttə hər kisi. Birincisi elə verən də günahkardır, alan da günahkardır, gərək heç biri olmasın. Elə alan da, verən də. Siz heç vermişsiniz? Nə vermişəm, nə almışam. Bəli, bəli, olub. Universitetdə olub. Rüşvət vermişsiniz? Bəli, bəli, müəlliməyə vermişik. Olub. Hər kisi. Vermişsiniz heç? Xeyr. Elə işimiz olmayıb ki, rüşvət qarşılamayıb. Xeyr. Bizim qanunlara görə hər kisi günahkardır. Həm də mənə elə gəlir ki, rüşvət verən günahkar daha çox olar. Çünki rüşvəti nəyə görəsə verir və o nə isə bazarmır, ya nə isə qanunu yolla həll eləmir, həll elə bilmir, ya eləmək istəmir, o, belə deyək də, daha asan yol seçir. Yəni, gedim rüşvət verim, az əziyyət çəkim. Vermişsiniz siz heç? Hə? Vermişsiniz rüşvət? Vermişəm. Hər ikisi. Siz vermişsiniz heç? Xeyr. İkisi də, verən də, alan da. Vermişsiniz siz? Xeyr. Elə bir işimiz olmayıb ki? Hələ ki olmayıb, olsa da vermərəm. İkisi də. Vermişsiniz siz heç? Yox. Elə bir işimiz olmayıb ki, rüşvət verib əliyəsiniz? Hələ ki yox, amma olacaq yəqin ki. Alan da, verən də. Vermişsiniz siz heç? Xeyr. Elə bir işimiz olmayıb ki, rüşvət verib? Xeyr. Hər ikisi. Vermişsiniz siz heç? Dosta tanışa. Elə bir işimiz olub ki, rüşvət qarşılığında həll eləmişsiniz? Xeyr, xeyr. İkisi də günahkardır məncə. Çünki ən azı bu təklif eləyirsə, bunun günahı ən azı özündə də var. Çünki bu da rüşvətə meyillidir. Alan da günahkardır, ancaq məncə alan günahkardır. Çünki qanunlarla işləsək, məncə daha, hər şey daha çox yaxşı ola bilərdi. Yəni, daha çox inkişaf ola bilər hər şeydə. Siz vermişsiniz heç? Yox. Elə bir işimiz olub ki, rüşvət qarşılığında? Yox. İkisi də. Siz vermişsiniz heç? Yox. Elə bir işimiz olub ki, rüşvət qarşılığında? Vermişəm, amma qəbul edəmiblər.